Pirverdi Dağlaroğlu Kabil Melime Aran elinden bir mektup yazır, bir şehir. Yazır ki Kabil Melim o dağlardan arana camış kaymağını bala qat gətir. Zirbələri qarış qarış kəzməyə mənim üçün yorğa köhlən at gətir. Kabil Melim cavabında yazır ki Dağlar oğlu soğuk tutup arana Tayız kaymağıyla bal getirmişem Gelenler aşmağa köhlen atına yeherle yüyenle nal getirmişem Dağlar oğlu yazır ki iş doyunca Buz bulağın suyundan Bak ilham al gözellerin boyundan Kebap çektir hinduşkadan koyundan Kehlilerden Kurajlardan tut getir. Kabil Melim yazır ki Sevil Hanım, bu yerlerin deresinden, düzünden, agil babaların hikmet sözünden,
ayna bulaqların durna gözündən gözəllik vəsminə xal gətirmişəm, xal gətirmişəm. Görək sonrasını Ələddin müəllimlə Sevil xanım necə deyir. Gözəllərin əhvalı səndarlar oğluna çiçəkdən qalır mənim üçün mən övsə dərs onlar gətir Qabil müəllim yazır ki Tanrı səxası ilə sizin ellərə Tanrı onu təbiət veribdi sizin ellərə sorağı düşübdi dildən dillərə Vaqif vəsb etdi şux gözəllərə Öpməyə kələqay şal gətirmişəm Öpməyə kələqay şal gətirmişəm Eşq olsun, eşq olsun Sevil xanım Eşq olsun əlaqəm Sığal çəkib sizin illərə Sorağı düşübdü dildən dillərə Heyranı olduğum o gözəllərə Örtməyə çalağay şal gətirmişəm Eşq olsun